Valdəni məyasından məhrum olmuş uşaqlara 6000 manat birdəfəlik müavinət veriləcək. Bu, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanunla təçriff olan dəyişikliyin tapıb. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında Azərbaycan Respublikası Qanununun 8-ci maddəsinə əsasən sözü gedən kateqoriyadan olan uşaqlar, habelo onların arasından olan şəxslər ilk dəfə işə düzələn zaman orta aylıq əmək haqqının 5 mislindən az olmayan miqdarda birdəfəlik müavinətlə O belə müvafiq iş rəhbərliyi orqanı tərəfindən müəyyən edilmiş normalara uyğun paltar, ayaqqabı, yumşaq ləvazimat, avadanlıq və ya öz arzularına əsasən onların əvəzinə verilən pul kompensasiyası ilə təmin olunurlar. Daha sonra daha effektiv sosial təminat prinsipinin tətbiq edilməsi və digər qanunvericilik aktlarına uyğunlaşdırılması məqsədi ilə paltar, ayaqqabı, yumşaq inventar və avadanlıqların və onların əvəzinə verilən pul kompensasiyasının məbləğini də sözügedən müavinətin tərcüməsinə daxil etməklə İdəfəlik müavinətinin hazırda ölkə üzrə orta aylıq əmək haqqının məbləği nəzərə alınmaqla 6000 manat müəyyən edilməsi təklif olunur.